Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Deməli, qısa bir video çəkirəm. Hansı reading bölmələrində, ümumiyyətlə hansı sual tipləri birinci başlayacaq, hansılar ikinci, hansılar üçüncü, hansıları biz daha əvvələ salıb, hansıları sonraya salmağımızla bağlı bir çox suallar gəlir. Bu sualları cavablandırmaq istəyirəm və bununla bağlı qısa bir video çəkirəm və yazı şəkildə göstərəcəm ki, hansı sual tiplərini əvvəldə, hansıları sonra da eləməlisiniz. Buyurun, videonu axıra qədər izləyin və hamısını qeyd şəklində sizlərə təqdim edəcəm. Bay bay.